Yani özümü zorla saxlamışam da, yani videonu necə çəkəcəm bir Allah bilir. Salam mənim dəyərli izləyicilərim, xoş gördük hamınızı. Düz 7 aydan sonra yenidən bu doğma kanalımda yenidən sizlərlə və yeni video ilə qarşınızdayam. Bu il fevralın 2-ci mail gəldi ki, sizin YouTube kanalınız bağlandı. 98500-ə yaxın abunəmiz var idi. Yəni bu kritik məqamda 100 minə çatmağın sevinci ilə alışıb yanırdıq ki, və belə bir məqamda belə bir bərbad mesajın, mailin gəlməsi həqiqətən alt-üst etdi mənim bütün fikirlərimi, planlarımı. Yəni həmin vaxtlar mən nələr yaşadım, nələr keçirdim. Yəni bir ailə üzvlərim bilir ki, necə stresli bir duruma düşmüşdüm. Amma bu durumu çalışdım ki, izləyicilərimə bildirməyim. Əməkdaşlıq etdiyim şirkətdən xəbər gəldi ki, Arif bəy, artıq kanalınız açıqdır. Yeni videolar yükləyə bilərsiniz. İzləyicilərə bu sevindirici xəbəri verə bilərsiniz. Düşünürəm ki, bu 7 ay mənim üçün böyük bir sınaq oldu. Sanki səbrim, əzmim imtahana çəkilirdi ki, görəsən bu sınaqdan çıxa biləcəksən yoxsa yox. Mənim yerimə bu durumda kim olsaydı ki, bunu heç kimə arzu etmirəm. Yəqin ki, çoxdan video çəkməkdən, araşdırmadan uzaqlaşmışdı. Amma çox az miqdarda da olsa izləyicilərimin dəstəyi ilə yenidən qalxdıq və yanımda bir vərəq də tutmuşam, belə deyim. 7 ay ərzində 5200 abunəyə çatdıq. Bu yazıya hər dəfə baxanda bu əsas 100 minlik kanalımız yadıma düşürdü və həqiqətən yəni ümidimi itirməmişdim ki, bəlkə nə vaxtsa qayıtdı. Amma boş dayanmadıq, əsas kanalımız yanında bir köməkçi kanalda açdıq ki, işdir birdən açılmasa da insanlarımızı, gənclərimizi, maariflənməyə həvəsi olan insanları videosuz qoymayaq. Araşdırmalarımıza davam edək. Və bu 7 ay ərzində bəlkə 150-yə yaxın, bəlkə də 200 videodur, dəqiq bilmirəm, video çəkmişik, shorts və iri videolarımıza. Və Allaha çox şükür ki, bu əsas kanalımız geri döndü. Artıq daha yeni, daha güclü araşdırmalarla, daha fərqli proyektlərlə qarşınızda olacağım inşallah. Bu 5230-u da dəyişək məncə. 97500 eləyək. Əgər siz bu videonu birinci dəfədir görürsünüzsə, mən sizin qarşınıza birinci dəfədir çıxıramsa, kanalımıza abunə olun ki, 100 min olaq. 2 il əvvəl verdiyim sözü, Azərbaycanın ən böyük elmi maarifləndirici kanalı olmağa yolumuzdakı 10 minlik həddən sonrakı ikinci 100 minlik pilləni birlikdə aşaq. 97500. Necə də gözəl görünür. Həqiqətən çox xoşbəxtəm bugün. Şərhlərə də bilirəm, çoxlu təbriklər gələcək. Kiməsə cavab yaza bilməsəm, kiməsə baxa bilməsəm yorumlarına, işlərin çoxluğu ilə əlaqədar hamınızdan öncədən üzrxahlıq edirəm. Bu 7 ay ərzində çox şey yaşadım. Çox insanların iç üzünü gördüm. Həqiqətən böyük kanal sahibi olanda öz xeyirlərini güdən çox insan toplaşır ətrafınıza. Kanalımız müvəqqəti bağlanandan sonra o insanların hamısı yoxa çıxdı. İzləyicilərimizdən hansılar ki, məni heç vaxt tək qoymadılar, bəzilərinin adları yadımdadır. Nurlana xanımdır, Anardır, Abbas və adları hal-hazırda yadımda qalmayan yüzlərlə izləyicimə dərin təşəkkürümü bildirirəm ki, məni heç vaxt tək qoymadınız. Öz bəyənmələrinizlə, şərhlərinizlə maksimum mənə dəstək olduğunuz üçün hamınıza sonsuz dərəcədə təşəkkürümü bildirirəm. İnşallah yaxın zamanda 100 min abunə də olaq. Sizinlə 100 min abunəyə özəl YouTube plaketinin də videosunu inşallah çəkərik. Qoy bu video sizə motivasiya olsun. Dağın zirvəsindən yıxılıb ən dibə də gedib düşsəz, heç vaxt həmin zirvəyə yenidən qalxmaqdan usanmayın. Əgər ki sizin xoşbəxtliyiniz o dağın zirvəsindədirsə. İnşallah bir-birindən gözəl layihələrlə tez bir zamanda videolarımıza arda-arası kəsilmədən davam edəcəyik. Hər gün shorts video, hər 6-cı gün, şənbə günü, axşam saat 8-də isə iri araşdırmalarımızı, 10-12 dəqiqəlik videolarımızı bu kanalımızda izləyə biləcəksiniz. Bu videonu da maksimum dərəcədə bəyənib, şərh yazıb paylaşmağı unutmayın ki, insanların hamısı bu şad xəbərdən öz nəsibini alsınlar. Bir sonraki videoda görüşmək ümidi ilə. Sizinlə mən Arif Qərib idim. Allah'a emanət olun.